Rasında baş odam yani sen son kararı da yanıma gedimeye he. Sen son kararı da yani elim demişsin gedimeye yani ki. Yani bu Ertuğman yolunu gedirik biz. Aynen batacak kodu o elimizden. Maskası aşağı, maskası aşağı sen yüzünü görək. Ay Allah. Bərk geçsən ha. Bura hal hazırda Ertuğmandır. Hal hazırda Ertuğmandır. Məşəd Elvin də buradadır, Məşəd Elvin də buradadır. Çaşqalardan gəlir. Maska çıxar. Bomba. A, nə maska? Ay Allah. Hal hazırda Ertuğman çayına düşürük. Canım su batıqlarımız var burada ha. A, nə ayı sən? Nə var? Ayı. Ayı bülə. Allah sənə. Vay ana buz. Ay özünüzü hörmət edin. Canım su da burada qayda. Ay zarafat. Razısınlar sən sınıyırlar bunlar. Nə sınıyırlar? Sən sınıyırlar razısınlar ay. Rabbil millet bizi. Ne her işte ne her işte evlenmişsen uşak uzadınlar var uşak çefe her biz tam uşak sıvay adam. En son sıvay dönüzdür. Omur Allah'ım var sen istiyorum. Sen rehet tanımır. Sen çönüllü olarak da ölçüler gelmesi yazan adamsan. Baktın diyeceğim hayatımdan bezmiş adamım ben. Aa biz sana tanımıyorum. Aman Allah'ım. Aa sürüşürüz. Yok aynen sürüşür rahatsın da aşağıda. Oy sakala sakala. Aa oy böyle takkata oy böyle girdi ya oraya. Gördün. Lan bu ne takkalıydı ha. Gördüm lan. Sen kontrollerin arasında. Maşına ter yüzeye maşın bastı takkal var. Aa oy böyle bu ne de ha. Ben şahsen maşından düşen dönem kardeş. Ay Allah. Ben maşından düşen dönem. Razım dayı başıma dönüm başıya gizdirim sana tanıdım. Rahatsın da bilirçi şu operatörünü çıkaracak burasından. Ay Allah, getdi zəh, Ertuğman çayını gedirik hal hazırda. Ola, batım qalacaq. Yox, heç qıraq qar var qıraqda. Heç qar yox. Hamısı dumandı, o görürsün, gördüyün yerlər dumandamsa. Ta burada aşağı beşə düşməyək. Ay Allah, bu cavanlar niyə belə qorxurlar qadı ölüm? Sizin hayat yaşamamışsın, da mi? Ay Allah, düz deyil, ancaq bunlar yazım gəlsin, rəsim dayı. Ocağımız var, bizim, ocağımız var, çay qıraq. Oy böyle, çakkal oxşuydu ya, bu başlı dayı rəsim dayı. Qış vaxtı da yalqız ağda deşirsən məni. Canavar çaqqal da olacaq indi. Allah özü qorur. Səncə daşında meşədə ayda çaqqalda nə var? O hər şey. Sən Allah deyirsən. Allah onu sevməsin. Meşədə burası elə belə yerdir. Sən Allah nə heyvan olur. Təhlükəli yer burası qismət. Ay olar. Təhlükə buradadır. Məzələn bu. Ay Allah. Buyurdu bizim. Yox ha elə belə yerdir bura. Özə bura var ha. Bu sal bu nədir? Lildir. Yox maşın su içməsi sıva gedir da. Yumuşursun. Valla yumuşalı. Ah, ləzi də ləzi təmiz. Onda Rasul deyirdi Ertuğman çayın qarına düşəndə kişi kimi deyib durub durur. Pavarotda nə qədər bir batacaq. Vay, dəttə. O buranın özün bu nə qədər batacaq. Burada cəmaət eşələri. Hələ biz Ertuğman çayına düşürük. Ay Allah, Rasul daim deyir ki, burada hər heyvan var, canavar çaq, nə desən var deyir. O ay görməmişdi burada. Faslərə nə? Faslə indi fay. Allah haqqı mən daşında dedim mən bəli qorxdum. Yox, məsələn nə? Sən Allah haqqı hər heyvan var yəni burada. Mən bəlkə sən ay. Aa yox, razım da çay. Atın, nə qədər batıq. Ağzım da burdan uzayına itəriyəcəksin. Problem yox, sən yerin üstü olsun. Ayo, bura harada, ailə belə yerdir. Dikdə axı, burada düz yoldur biz. Da gedməyə bunu atıq. Allah, o sən qoxmayı, o sən canavar saqqa. O bu canavar görmüş adam deyil mi bu elçin? O da dedi. Oy bile, ayo ayo. Deyin hemen ki, qara. Ölənləmiş qəbrək, ay elvin. Canavar saqqa deyir, doldurca, yalqızaqdır. Ay Allah, rahatsın dayı məyə qorxuzi. Maşın qaçıb, eşələni bəri. Ay Allah, haycan. Canavar soğuk havada gəldi. Valla, rahatsın dayıdır, hər heyvan vardır burada, mən qorxuram Allah'ın. Aşağı düşdüyücə qar azalma aldı axı. Nidaydı çox alır. Azalımıza. Bunlara hamısı elə bilir ki, soğuk olan yer duruşur. Ay Allah, Ertuğman çayı düşürük. Uçuraya baxmışsınız, meşədə vampir yaradaqlardan gəzmək o kəsəndən. Məzələm var. Sağolsuna, təkərin qabağına atılar zinciri, partladır da təkəri, qaldırsan burada. İndi yəni axşama qalsın, sonra deyilsə. Ay Allah, yox, hamısı duman deyil, qaraqlar hamısı qar döyür. Şimdi burada ayırsın, gəldik. Deməli qismət sən də maşın. Maşın qosaqca, maşın qosaqca. Sürüşdü, getdik, böyürsə, dəydik, yandıq. Ay, sağ ol. Ay yoxa qar yoxdur ki yolda, elə bilə ay dumandı, ağ görür bizə. İndi qaydanı da görəksin. Ağ nədir? Yollara bax. Bu nədir? Siz nə bilə düşürsünüz şaba düşürsünüz? Bu nədir? Məşədir, başı çəkistirəm sizə rəhət tanımır. Ay Allah, razım daydır hər heyvan var. Yətinizdə düşürsünüz, ol yanıza verir. Sən bunu sən atla deyə başa sən bax, təyüzünü görək də. Ay yoxa mən üzüm olmadım. Ay uşaqdan deyil. Quru olsa, təkər şport tutar. Yapışan yer, doğuşlu yoxdur. Bizlər sabun kimi de yermişsin. Bədəbədində zəncirimiz var da. Yollar buz. Yer sabun kimi de sabun kimi. Yaxşı olacaq Allah, qoysa. Oy, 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 oy,
Məzələn mə. O nə qəhmə qoymazı, Tayyip deyir ki, sən nə? İşte ömrəyə maşallah. Aman Allah, bu oyun deyin. Çıxab mərgə sonra. Elə başlayalım o işin. Allah göstərməsin. Vallahi kimsə burada doktora gətirmədi bizi. Mağlu dəfə İlqar Cibatanda bizi çağırmışlar. Çağırdı kimi elə. Adıç deyir, razım da. İlqar Cibatanda biz çağırdılar, bəs bizi kimi çağıracaq? Rezin, rezindir, məncə çıxar. Rezin, təkər olsun. Doktor arxada oturduq, laxa başlar. Yalı elədi ki, rezin, yapışır elə ki. Aman Allahım, Ərçiman çayını çayına çatırıq. Rəsul dedi, yiyə gəldi. Rəsul dedi, bura yaxşıdır. Valla, Rəsul bura məsəl. Mən məsləhət görürdü, git də. Aman Allahım. Şəxsən mən maşından düşən deyirəm. Hər an zəmat kullana bilə bizə. Kümək, bəlkə kümək istəyir, adam kümək atar adama. Daha da geçsin, daha yandı. Daha girdi, daha yaxşıdır da bu. Sürüşəni maşını. Allah Allah Allah.